Salam əziz vətəndaşlar, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. 149847 qısa kişi olduq. Eşq olsun yeni qoşulan hər qardaş bacılarımıza. Bizə göstərdiyiniz etimada görə təşəkkür edirəm və xahiş edirəm ki, bu gün gəlin 150 minə sataq. İnşallah sizlərin köməklə 150 min bariyerini daşarıq. Aslında son vaxtlar həm Azərbaycan Xalq Parlamentinə seçkilərlə bağlı, namizədçilərin verilməsi ilə bağlı, həm də xüsusilə Avropa Parlamentinin Azərbaycanla bağlı qəbul etdiyi bu qətnamə ilə əlaqədar çox ciddi müzakirələr gedir cəmiyyətdə. Və Azərbaycan hakimiyyətinin bu qətnaməyə münasibəti də belə anormal bir formada özünü rüzə verdi. Bugün bu barədə danışacaq, amma deyəsən Bakıda yenə yağış var. Kesin məlumdur ki, Bakı şəhəri yağışa təslim oldu. Artıq qurbanlarımız da var. 2 nəfər Azərbaycan vətəndaşı Sabunsuza tuneldə boğularaq dünyasını dəyişib. Gülməli gəlir adama hərdən, tuneldə adam necə boğula bilər, amma bilin ki, tunelə su yığılıb və burada bizim 2 vətəndaşımız, 2 qardaşımız dünyasını dəyişib. Allah rəhmət eləsin. Ən dəhşətlisi bilirsiniz nədir? İndi də o tunelləri o formada tikdirənlər sifarişli yazı yazdıraraq bəzi Mikmaus saytlara pul qarşılığına yazdırırlar ki, Bakıya yağış həddindən artıq çox yağıb. Həmin o adamlara demək lazımdır ki, Bakıya yağan yağış həddindən artıq çox deyil. Sizin bu millətə olan nifrətiniz həddindən artıq çoxdur. Sizin pula olan hərisliyiniz həddindən artıq çoxdur. Yağış həddindən çox deyil. Yağış öz həddində yağır. O tunellər tikilənlər, o tunellərə nasoslar qoyulur, o tunellərə xüsusi olaraq avadanlıqlar qoyulur, yığılan suları çəkməyə və bunun hamısı da iqlimə uyğun hesablanır. Necə olur ki, o boyda tuneldə 1 millim su getməyib, 1 millim su və tunel beton kimi dolub, elə bir hovuzdur. Hələ bir utanmaz da çıxıb deyirlər ki, yağış həddindən çox artıq yağıb. Yağış həddindən artıq çox yağmayıb, Azərbaycandakı iqlimə uyğun, belə deyək, sülülməlidir orada tikiləndə onun suyunun çəkilməsi zadı. Sadəcə olaraq orada boruları, nasosları yemisiniz. Bu günlərdə onun tasası kasıb millətin başından partlayır. Bax budur. Və buradan aidiyyatı qurumlara, əsasən ölkənin baş prokuroruna müraciət edirəm ki, bu sizin məsuliyyətinizdir. Bu gündən sonra o körpülərdə olan yeyintiləri, rüşvəti, korrupsiyanı taxıb ortaya çıxarmaq və həbsə həyata keçmək birbaşa ölkə prokurorluğunun vəzifəsidir. Vəzifənizi icra edin, zəhmət olmasa. Dostlar, bu qardaşımızın, Mayıs Əskərovun bu çıxışı keçən yağışa görə idi. Tədbir görülmədi. APA TV hadisə yerində məlumat verdi. Biz hal-hazırda bir müddət öncə 2 nəfər vətəndaşın boğularaq həyatını itirdiyi Sabunçu tuneli adlanan gördüyünüz bu ərazidəyik. Yenə də intensiv leysan xarakterli yağışlardan sonra tunelə tədricən su yığılır və hal-hazırda ərazidə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları çalışırlar tuneldən suyun çəkilərək kənarlaşdırılması istiqamət. Əslində baxsanız dostlar, normal dövlətdə belə eləməlidirlər də, bu tuneli çəkən mühəndis ki var, bunu tikən ustalar ki var, onları gətə yığmaq lazım idi. Bu tunelin düz ortasına qoymaq lazım idi və hər tərəfdən su bıraxmaq lazım idi ki, görəyə də siz bu yağış belə yağında boğulasız yoxsa yox. Dünyanın hər yerində, məsələn Suriyədə yadıcı gəlir də, bu son Türkiyədəki böyük zəlzələ oldu. Suriyədəki zəlzələ zamanı uçan binaların bütün idrarçılarını, o iş ustalarını hamını yığdılar, diri-diri bastırdılar. Çünki qanun var. Çində də mən bilən belə qanun var ki, əgər Suriyədə eyni məzunu bir qanunlu mahiyyətsə, əgər zəzərə nəticəsində hansısa ev uçarsa, o evi tikən usta öldürülməlidir, zəzərandırılmalıdır. Bizdə hələ də dövlət səviyyəsində elan eləmirlər ki, bu faciənin səbəbi karı kimdir və bu adamlara hansı cəza verildi.
istiqamətində səy göstərirlər ki, növbəti bədbəxt hadisə, həmin o faciə yenidən yaşanmasın. Mövcud vəziyyətlə bağlı istərdik ki, məlumat verəsiniz. Yəni, nasoslar işləyirmi? Əgər işləyirsə də, yenə niyə bax bu mövcud mənzərə meydana gəlib? Hal-hazırda nasosxanada işləyə halda 3 dənə nasos, 3-ü də işləyir. Lakin lükdan, hansı ki o lükün özü aşıb gələn suyun həcmi böyük olduğuna görə nasoslar... Stop. Deməli, verilişdən qabaq mən bir dostumla müzakirə edim ki, məsələn, necə ola bilər axı, bu tunel belədir də, tunelin bir girişi, bir çıxışından maksimum olsa 30 metr, 40 metr üstü açıq yer olur ki, tunelə doğru meyilli. İnandırıcı deyil ki, o balaca bir sahəyə düşən su belə bir fəsad törətsin. Bu necə olur? O da mənə dedi ki, qardaş, kanalizasiyalar işləmir, vaxtını təmizləməyiblər, neynəməyiblər. Kanalizasiyanın suyu başqa yerdən gələn sular, o yağış su deyil. Kanalizasiyanın ziri zibiri çıxır oradan, dolur tunelə. Deməli, kanalizasiyanı elə yerdə qoyub, ya tuneli elə tikiblər ki, birbaşa kanalizasiya lükunun o qapağının yaxındadır, qapağı datdan su qaldırır, dolur şeyə. Həmin şeyi deyəsən, abativi yerində tabıb, baxın. Çatdıra bilmir. Digər o nasosların vırdığı suda abratın bura qayıdırmı, qayıtmır, onu biz dəqiq deyə bilmirik. Mənbə hardan başlayır? Yəni, niyə... Bir şey verin. Baxın, görürsünüz. Su getməyə və su gəlir. Yerdən blok qaynıyır, baxın. Yağış yağan kimi. Məsələn, ötən ilə qədər mövcud mənzərə müşahidə olunmurdu. Yəqin siz də təsdiqləyərsiniz. Amma bu ildən artıq ikinci dəfədir ki, bax, bu tunel artıq dolmaq üzrədir. Hal-hazır ki, vəziyyətdə səhərdir. Biz nasosxanada, özüm də buradaydım. Nasosların işini öz gözümlə müşahidə edirdim. Həmin vaxtı qabaqdakı lük görünür. O lüka gələn su... Hətta təzik nəticəsində onun üstündəki qapağını da atdı və həmin o lükdən daxil olur. Şə düşdünüz, yağış suyu deyil. Deməli, alt yapı bərbat vəziyyətdədir. Kanalizasiya sistemi bərbat vəziyyətdədir. Dostlar, mən də olan məlumata görə də Bakının və Azərbaycanın bir çox kanalizasiya xətlərini çəkən Bəylər Əyibovun quldur dəstəsidir. Güya bu adamlar nəsə qudurlar, nə bilim, o... İqtisadi yarışları zadı, tender udurlar, gedirlər, çəkirlər yollara, onlar çəkirlər, kanalca çəkirlər, milyardlarla pul yiyiblər, nəticədə bu da göz qabağındadır. Dağıdıblar ölkəni, viran qoyublar. Qarşısının alınması mümkün olacaq mı? Qarşısının alınması bizdən nə asılıdır, biz onu eləyirik. Bizim maksimum, demək, orada olan 3 dənə nasosdur, nasosların 3-ü də işləkdir. O nasoslar avtomatik rejimdə işləyir. Demək, su hansı pozisiyadan asılı olaraq klapanlar işə düşür. Birinci, ikinci, üçüncü. Hal-hazırda nasosların üçü də işləyir, üçü də işləyir vəziyyətləri. Az sonra sizə biz... Baxın, dostlar, da gördünüz, bu adam sudan, yerdən su poxuldu çıxır. Sən bu suyun qarşısını necə ala bilərsən? Elə bil ki, Xəzər dənizləri boşaltmağa çalışırlar. Bir tərəfdən su gəlir, bir tərəfdən də maşınla güya su boşaltmaq istəyirlər. Bu mümkündür mü sizcə? Vəziyyətləri. Az sonra sizə biz əslində tunelə suyun hardan yığılması, mənbənin nədən qaynaqlanması barədə bir neçə kadrda göstərəcəyik. Görürsünüz, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları çalışırlar. Əslində tunelin yağış suları ilə dolmasının səbəblərindən biri və birincisi də burada gördüyünüz kanalizasiya sularının daşmasıdır. Burada kanalizasiya sularının daşması ilə bağlı. Aidiyyatı quruma siz müraciət eləmişsiniz mi? 2 gün bundan qabaq aynı. Siz selə fikir verirsiniz da, kanalizasiyadan çıxan su sel kimi dolur birbaşa tunelə. Çox maraqlıdır. Ya tunel yanlış yerdə səkilib, ya kanalizasiya. Dünyanın heç bir yerində sən belə bir yerdə kanalizasiyanın lükun açılmasını görə bilməzsən. Düz elə bir körpünün çıxacağında, dikdən aşağı, çıxan su dolur ora. Onun qarşısına ki, sala bilməz, heç bir maşını o boşalda bilməz. 22-sində də bu hadisə baş vermişdik. Ondan sonra bütün qurumlar ciddiləşmiş iş formasında işləyirdilər. Təhək bu lük deyil. Bu lük bir də arxanızda görürsünüz. Bax, səhər-səhər o lükdan da daşırdı. İndi ola bilsin ki, müəyyən qədər suyun səviyyəsi yağışsa biraz kəsdi deyə, müəyyən qədər azaldı. Bax, bu gördüyümüz bir yer, xarş edirəm buranın qeyd alarsanız, həmən tunelin sabunçu istiqamətinə çıxışıdır. Buradan gələn, kanalizasiya sularından gələn suyun latoku, orada işləyən
3 tane 4 tane nasosun hesabına vurulur ki orada səviyyə qalxmır. Belə lüklar bu ərazidə çoxdur. Kanalizasiya sistemi tutulduğuna görə. Ərazidən gələn bütün bu sistem kanalizasiya sistemi işləmədiyinə görə. Baxın dostlar görürsünüz. Düz lükün, baxın, tünelin düz girişində yuxarıda yerdə lük var. Ya o lük orada olmamalıdır, orada bağlı olmamalıdır. Ya da tünel burada çəkilməməliydi. İkisindən biri. Ya da kanalizasiya işlənməlidir. Vaxtında bunu təmizləmək lazımdır. Bu rüşvətin korrupsiyanın sonu budur. Bütün bu sular bura vurur. Bir məlumatı da bildirim ki, bizim burada gecədən operativ nümayəndələrimiz olub hər bir şey və nasosların işləməsinə nəzarət olunub. Suyun səviyyəsi qalxdığı momentdə xoşagəlməz hadisələrin qabağını almaq üçün bizim əməkdaşlar tərəfindən tunellərin girişi çıxışı bağlanmış avtomobil yollarına görə polis orqanlarından da gəldirər və yolun bağlanmasına kömək edirlər. Hər nə qədər qurumların əməkdaşları gücləndirilmiş iş rejimində fəaliyyət göstərsələr də axan suyun qarşısını almaqda çətinliklər yaşanır. Çünki bir tərəfdə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları suyun tuneldən kənarlaşdırılması istiqamətində səy göstərirlər. Digər adamlar xəstədirlər vicdan haqqı. Min dəfə demişik axı, yadıca gəldi, mən 50 dəfə deyirdim. Mənim bir məşhur dostum vardı, deyirdi ki, əgər şəhərin kanalizasiya basırsa, suda, kanalizasiya suları, zibilləri, onu vedrəni təmizləməklə qabağını ala bilməzsən. İstə maşın necə, xeyir yoxdur. Gelib nə demək lazımdır? Deyirdi ki, zadvişkanı bağlanmaq lazım, zadvişkanı. Lukun ağzını, yəni o tullantı axan boru var, onu bağlanmaq lazımdır, sonra təmizləmək lazımdır. Bunlar gedib kanalizasiyanı açmaq, təmizləmək əvəzində, gəlirlər orada Xəzər dənizini vedrəni boşaltmağa çalışırlar. Bir tərəfdən su axır və axının qarşısını almaq mümkün deyil. Hər nə qədər nasoslar işlək vəziyyətdə olsa da, Bakıda kanalizasiya sisteminin, belə deyək də, bərbad vəziyyətdə olması mövcud mənzərənin və bir neçə gün bundan öncəki faciənin yenidən yaşanmasını məncə təkrarlaya bilər. Dostlar, bir sözlə buna sübut edir bu gördüyünüz kadrlar. Bunu sübut edir ki, korrupsiya və rüşvət olan ölkədə belə olmalıdır. Bu da təbii bir hadisədir. Çox təbii hadisədir. Korrupsiya istənilən sistemi dövləti çöktürür. Söktülər, dağıtdılar ölkəni. Kanalizasiyanı saymaq adıyla milyardları yedilər. Amma sən görmüşsən axı ki, torpağın altında nə, bula niyə iniblər, nə var, nə yox orada. Bakıda hündür mərtəbəli binaların o gün izlədim tikintisi kanalizasiya tullantılarının su axıntısının həzmini 100 dəfə artırır. Alt yapı əvvəl kim qalır? Bunlar sadəcə olaraq ısınıq borular dəyişdirməyə, neynəməyinə, deyək ki, diametrdən 1-2 metr şeylə qoymaqla, harbuki bəlkə də yerin altında diametri 3-4 metr olan böyük kanalizasiya xəttləri çəkilməlidir ki, o tuta bilsin, götürə bilsin və onlar daim təmizlənməlidir. Amma adamların başı qatışıb rüşvətə, korrupsiyaya, ona görə də Avropa parlamentinin qətnaməsini də belə çox ağırlı qəbul ediblər. Dostlar, bizim yaratmaq istədiyimiz Azərbaycan, təhsil etdiyimiz daha doğrusu artıq Azərbaycan Xalq Parlamenti dünya dövlətlərinin diqqətindədir. Avropa Şurasının, Amerikanın və s. namizədçilərin verilməsi davam edir. Mən buradan xüsusilə Azərfidə maliyyəsinin üzvlərinə müraciət edirəm. Dostlar, ola bilsin ki, biz seçkini proporsional belə seçki sistemi üzrə keçirək tamamilə, yəni siyahlar üzrə keçirək. Orada olsun 3 siyahı. Azərbaycan Azərfidim kanalının siyahısı, bir bir partiya kimi biz iştirak edirik orada. Azərsözün siyahısı və Avamedianın siyahısı. Və siz xalq siyahlara səs verəsiniz. Yəni Azərfidimin namizədlərinə üstünlük verirsiniz, yoxsa başqa kanalların. Kanallar arasında yarış ola bilər. Onda biz xalq parlamentində lazımi səsə sahib olmağımız üçün dostlar, sizdən mən çox xahiş edirəm, Azərfidim ailəsinin qardaşınız olaraq, sizin bir üzvünüz olaraq, ailənin bir üzvü olaraq fəallıq eləyin, namizəd işlərinizi verin, məlumatlarınızı göndərin, vaxtında çalışın ki, qeydiyyatdan keçib, artıq 3-4 gündən sonra, noyabrın 3-dən başlayaraq təbliğat kampaniyası başlayacaq. Yəni sizlər namizədlər çıxıb efirlərə, müxtəlif efirlərə, bir çalışacaq ki, o təbliğat kampaniyası 6 efirin 6-sında da olsun.
eyni vaxtda. Çünki səs vermən məhz həmin qaydada keçiriləcək. 6 kanalın iştirakçılığına aparılan bircə yayınlar zamanı. Ona görə də orada ayrı seçkilik olmasın deyə sizlər bütün tamaşaçılar, bütün kanalların tamaşaçıları, xalq namizədləri hamısını tanısınlar deyə biz çalışacaq ki, namizədlərin o təbliğat kampaniyasında biz o 6 kanal üzrə yayaq ki, onları siz tanıyıb vaxtında öz seçiminizi edə bilərsiniz. Dostlar, onu bir də fəallıq eləmək lazım, fəal olmaq lazımdır.